Bir gün akşamınız xeyir olsun deyir Yazgan ağlar. Sizlərin hər birinizi yoxdur gözəl məkanda. Mavi gözlü Xəzərin sahilində yerləşən Xəzrəli istirahət mərkəzində salamlayırıq. Sizlərin hər birində gözəl istirahətlər arzu edirik. Və mən istərdim bu cüzanda bir maskin fəxri olan Nəsib müəllimin 60 yaşı tamam olur. Onu bütün doğmalar adından, ailəsi adından təbrik edirik. Biz də bu təbriklə qoşulub Nəsib müəllimi rəşdən təbrik edirik. Onun özünə bir səadət, xoşbəxtlik arzu edirik. Və bir daha deyirik, Nəsib müəllim, doğum gününüz mübarək.